Bu yerdə istəyirəm ki, bir gözəl Azərbaycanımızın gözəl bir oğlu, Azərbaycanımızın üç rəngli bayrağını bütün dünyada tanıdan, Rusiyada Omsk şəhərində yaşayan Rafael müəllimi salamlayırıq. Sağ olsun, çox sağ olsun ki, həqiqətən də gözəl sənətkarımız, çox Azərbaycanımızın vətənpərvər bir, vətənini sevən bir oğuldur. Rafael müəllimi biz də salamlayırıq ekran vasitəsilə. Mən də salamlayıram, çünki biz də gözəl bir lider qrupunda da bir çox qruplar var ki, bütün dünyamızdan izlənilir lider televiziyası. Hələ indi yox, hələ illər öncə biz Moldaviyada olanda, Belarusiyada, Moskvada harda olmuşuqsa lider televiziyası o digərləri izlənilməyəndə də izlənilirdi. Amma indi şükür Allaha hamısı izlənilir. Və Rafael müəllimlə də bir qrupdayıq, telefon vasitəsilə həmişə.